Kia Rio almağa dəyər? Bu avtomobil əsasən taksidə istifadə edilir, səbəbini isə video ərzində anlayacaqsınız. Keçək avtomobilin müsbət tərəflərinə. İlk növbədə funksiyalardan danışmaq istəyirəm. Oturacaqların elektron idarəetmə və istilməsi, multi-sükan, 2 zonalı klimat kontrol, parktronik və ABS. Bəli, ABS, çünki sadə komplektasiyada bu hətta saydıqlarımın heç biri yoxdur. Mühərrik, sürətlər qüvvəsi və hərəkətli hissələr dözümlüdür. Təhlükəsizliyi və idarəetməsi normaldır. Əlavə olaraq da xüsusi seçilən özəllikləri yoxdur. Sadə və dözümlü Koreyalı. İndi isə keçək mənfi tərəflərinə. Səs izolyasiyası yaxşı deyil. Aşağı segment olduğu üçün salonda material keyfiyyəti də aşağıdır. Həmçinin salon bəzi adamlara dar gələ bilər. Rəng örtüyü zəifdir və paslanma halları baş verir. Amortizasiyalar da sərtdir. Bir sözlə, şəxsi istifadə üçün alacaq olsanız, çalışın maksimum komplektasiyalı olsun. Taksi üçün isə artıq gecdir. Son olaraq gələk Caravazon qiymətləndirməsinə. Yekun qiymət isə 100 üzərindən 66 bal təşkil edir. Kia Rio 2-ci nəsil. Komfort önəmli deyilsə, almağa dəyər. Növbəti videoda hansı avtomobili görmək istərdiniz? Şərhlərdə qeyd etməyi unutmayın. Videonu bəyəndinizsə, bəyənib səhifəyə abunə ola